29 iyunda olan OTK sınavının 61-ci sualına baxaq. Python dilində yazılmış proqramın icrası nəticəsində ekrana 2, daha sonra isə 120 çap olunarsa, x-in ən böyük və ən kiçik qiymətlərinin cəmini müəyyən edin deyir. Nəzərə alsaq ki, print A birinci çap olunursa, demək ki 2 birinci çap olunacaq. 120 də ikinci çap olunacaqsa, deməli 120 də B-nin qiymətidir. A 2 qiymətini çap edirsə, A baxırıq burada hər dəfə bir vahid artırsa, demək ki bu dövrə 2 dəfə düşür. Birinci dövrdə düşür, bir vahid artır, çünki sıfırla başlayıraq. Bir vahid artır, 1 eləyir. İkinci dəfə dövrdə bir vahid artır, A 2 qiymətini alır. Bu dövrün 2 dəfə icra olunmağı deməkdir. Və yaxşı, bu dövrü 2 dəfə icra eləyiriksə, hansı qiyməti, x-a verilən hansı qiyməti 100-ə bölən zaman qalığını götürüb B-nin üstünə gəliriksə, bu hər dəfə 2 dəfə icra eləyəndə bu bizə 120-ni verər. Hansı ən böyük qiymətində? Birinci ən böyük qiymətini tapaq. Bunun 100-ə bölünməsindən alınan qalığı götür deyirsə, bunu 120 eləməsi üçün gərək biz buna artıq 4 rəqəmli ədəd verək. 4 rəqəmli ən böyük ədədi verərik. Belə 4 rəqəmli ədəd olacaq. 4 rəqəmli ən böyük ədədi desək ki, 9000-dən başlasa, bəs yaxşı, hansı rəqəmləri yazsaq buradan 120-ni verər. Deməli, 9000-i bir dəfə 100-ə böləndə axırıncı bu hissəni qalıq kimi götürəcək. Baxın, bu hissəni qalıq kimi götürəcək və növbəti dəfə qaydanda bu hissəni də onun üstünə gələcək. Yəni 2 rəqəmlinin üstünə 2 rəqəmi gələndə 120 almalıyıq. 2 rəqəminin də birinci rəqəmi 9-dur. Belə yazsaq, bir dənə də 9 yazsaq, 99. 99-un üstünə neçə gəlsə 120 eləyər. Deməli, bura yazsaq 21. Baxın, bu ədədi əvvəlcə 100-ə bölür, 21-i ayırır. Yəni, B-nin üstünə 21 gəlir, B eləyir 21-də. Növbəti dəfə x artıq 99 qiymətini alır, baxı burada. Növbəti dəfə bir də dövrə qaydanda A artıq 2 qiymətini alanda bu 99-u 100-ə böləndə 99 elə qalıq kimi qalır. Yəni 21-in üstünə bir dənə də 99 gəlir və buradan alırıq 120-ni. Deməli, bu ədədin biri 9921-dir. Ən böyücü bu ola bilər ki, biz buradan 120-ni ala bilək. İndi keçək kiçik qiymətini tapaq. Artıq biz 1200 yox, 2199 götürə bilərik ki, 21-in üstünə 99 gəlsin. Burada da 10, 12, 120 eləyir burada da cavabımız. Deməli, biz ən kiçik qiymətdə 21.2199 götürsək, ən kiçik qiymətində bu da bizə 120-ni verir. Bizə nə deyir? 2 dənə qiyməti toplayın. 2 dənə qiyməti toplayırıq. Ən kiçik və ən böyük toplayırıq. 2199. Burada deyir 10. Bir yadda. 11, o da bir 12. Bir yadda. 11, bir yadda. Bu da 12. 12, 120 eləyir cavab.